Salam, hörmətli izləyicilər. Biz bugün silik səsini törəmə səhnəsinə giririk. İnşallah cavan oğlandır silik səsini törəmə var. Biz o törəməni tamamilə götürəcəyik və histoloji müayinəyə göndərəcəyik. Silik səsinin törəməsidir. Gördüyünüz kimi törəmə deməli silik aparı dəliyi dəliyin yanında yerləşir, amma üstünü örtüyük şükür Allah'a. Tam kökündən götürdük və heç qan axma da başlamadı. Bizim həmin yatağı yandıracaq. Gördüyünüz kimi törəmə olan yeri baxın, tam yandırmışıq. Burada artıq heç nə yoxdur.